Hoş gördük əziz izləyicilər. 24 dəqiqəlik proqramımızda yenə də sizindəyik. Bugün biz ölkədə hüququn, qanunun, məhkəmənin və hüquq mühafizə orqanlarının durumu haqqında danışacağıq və verilişimizin qonağı Milli Hüquq Evinin direktoru, rəhbəri Nicat Gözəlov. Nicat bəy, hoş gördük. Hoş gördük. Əslində biz sizi bir neçə gün sonra elə məhkəmə hüquq sistemində islahatlar mövzusunda dəvət etmək istəyirdik və səhv etmirəmsə ötən həftə məhkəmələrdə yeni təyinatlar oldu və bunların ölkənin hüquq sisteminə nə kimi islahatlar gətirə biləcəyi ehtimalla danışmaq istəyirdik. Amma dünən sosial şəbəkədə, yəni bütün bu mesajların, belə deyək, antitezi olan bir hadisəyə də üzləşdik. Tanınmış, belə deyək, son iki ayda çox tanınmış və əslində, koronavirus dönəmində yoxsulların dadına çatan Kamil Zeynalının həbsi bir də bunu göstərdi ki, bu hüquq islahatlarının durumunu araşdırmağa daha çox ehtiyacı var. Mən də istəyərdim verilişimizin əvvəlində Kamilin həbsinə bir sizin fikrinizi öyrənək, ondan sonra keçək verilişimizin mövzusuna. Əgər etiraz etməzsələr, həbslə bağlı bizim əməkdaşlarımızın hazırladığı süjet var, ona baxaq, sonra həbslə bağlı sizin fikrinizi öyrənək. Əlbəttə. Prezidenti biz dəstəkləyirik, cənab prezidentimizi sevirik. Cənab prezidenti görəndən yalandan deyirsiniz ki, hamı əla yaşayır, bir problem yoxdur. Belə yaşayış olar. Buna baxın, beləcəyə belə necə? Bu necə Azərbaycandır, inkişaf edirik deyirsiniz. Hamı inkişaf. Mənə deyirlər ki, Kamil, səni bir gün tutacaqlar. Tutsunlar, cəhənnəmə tutsunlar. Tək məni belə bir şeyə görə tutsunlar ki, deyir, niyə belə şeylər danışırsan, niyə məmurların adını çəkirsən? Niyə çəkməyim? Sizcə Kamil Zeynalını niyə həbs ediblər? Onun detalları, o videoda göründüyü faktlar nə dərəcədə onun həbsində təsir ola bilər? Məsələ burasındadır ki, bilirsiniz ki, Azərbaycan Respublikası tək pandemiya ilə vuruşan dövlət deyil. Bütün dünyanın 212 ölkəsi belə deyil, bu ümumiyyətlə tanınan və BMT-nin üzvü olub-olmayan bütün dövlətlər pandemiya ilə mübarizəyə qalxıblar və bu problemin qarşısı alınmalıdır. Və əlbəttə ki, hazırlıqsız yaxalanan ölkələr də çoxdur. Yəni, həddən artıq hazırlıqsız yaxalanan ölkələr var. İndi bizdə əhalinin sayının nisbətinə görə belə deyək ki, görülən tədbirlərin əlbəttə ki, qənaətbəxş olması bizim hər birimizə aydındır. Yəni, biz kifayət qədər çalışıb bu problemlərdən daha az etkilərindən çıxmağa müvəffəq olmuşuq indiki vəziyyətdə. Amma burada məsələnin digər tərəfi də var. Hazırlıqsızlıq o cümlədən də vətəndaşımızın marifsizliyindən də irəli gəlib. Yəni, bax, iş yerləri ilə bağlı problemlər, əmək haqları ilə bağlı problemlər, işsizlərin qeydiyyatı alınması ilə bağlı problemlər, iş axtaranların qeydiyyatı alınması ilə bağlı problemlər, bunlar hamısı bir-birini tamamlayıb və nəticədə nə yaranıb? Nəticədə məlum olur ki, Azərbaycan Respublikasında faktiki olaraq 1 milyondan yuxarı adam işsizdir. Və cəmi cümlətanı da bunu əvvəllər etiraf edən müəyyən strukturlar ki, bunu etiraf edib məruzə edirdilər. Onlar məruzə edəndə deyirdilər ki, 100 min işsizimiz var, 50 min işsizimiz var və s. Sonradan məlum oldu ki, bu 200 min də deyilmiş, hələ 600 min etiraf olunur. Arxasıca da hələ yenə də müəyyən bəhanələrlə bu işsiz kimi qeydə alınmadan imtinalar gedir, 190 manatın verilməsinə imtina gedir. Amma axı bu mərhəliyə qədər də ən azından 2 ay bir müddət var idi. Və bu 2 ay müddətdə evdə qal sözünə, evdə qal çağırışına, biz birlikdə güclüyü çağırışına qulaq asan, ona riayət etmək istəyən vətəndaşımız da ac idi. Faktiki şeyləri yoxdur, bir çoxlarının qeydiyyatları yoxdur. Yəni, söhbət nədən gedir? Dövlət büdcəsindən maliyyələşən təşkilatların işçiləri evdə otura-otura da əmək haqlarını alırdılar. Bu cəmi cümlətanı 900 minə yaxındır. Bunu da əlavə 3 aylı üzvü qeyd edəsə, olsun 4 milyon. Bəs indi bunun da 2 milyonu bizim təqayüd alanlar, müavinət alanlar, təqayüddə olanlar və s. Deməli, 2 milyon da gedə və yerdə qalan 4 milyonun da problemi var. Bax, bu vəziyyətdə Azərbaycanda, bax, o yardım sevərlik, biri-birinin çətin gündə, çiynində dayanmaq kimi bir bizim gözəl xüsusiyyətlərimiz ortaya çıxdı. İndi yardım sevərlər var, bu işi görmək istəyirlər və bu yardımı ünvanına çatdırıb, qorxmadan bunu şəbəkədə göstərənlər var.
Və Kamil Zeynallı da o təşəbbüs üzərinə götürüb, həqiqətən də Azərbaycandan kənarda və Azərbaycandan daxildə bütün bizim yardımsevər insanlarımızın o yardımlarını adət üzrə vətəndaşlarımıza çatdırdı və bunu çox şəffaf şəkildə video çəkməklə, sosial şəbəkədə yerləşdirməklə bütün insanlarımıza və bütün dünyaya göstərdi. Videolar çəkildikcə və sosial şəbəkədə göstərildikcə məlum oldu ki, bizim əfsanələr uydurduğumuz gözəl yaşayışımız yox imiş və insanlarımızın bir çox hissəsi çox çətin vəziyyətdə yaşayırmış. Qarajlarda yaşayanlar, çörək tapmayanlar, divarda televizor şəkli çəkənlər, əyninə əhqabı tapıb giyə bilməyənlər və bunların hamısı ortalıqda ola-ola birdən-birə müəyyən icra strukturlarından, əlbəttə ki, hər bir insan, o cümlədən də Kamil, buna fikir bildirməli idi. O siyasətçi deyil, amma o insandır. Ən azından bugünkü dövrdə o sosial bir şəxsdir, yəni bir ictimai şəxsdir, çünki cəmiyyətlə işləyir. Və bu anda sadəcə bir mesaj ki, bu insanlardan müğayət olunan cavabında icra strukturlarından çox kobud bir cavab qaytardı. Çox agresiv. Bundan sonra dövlət başçısı müdaxilə etdi. Çıxışda, görüşdə, ilin yekunları ilə bağlı o cümlə danışdı, dedi ki, yardım sevərlərə mani olmayın, onlara kömək edin. Və təşəkkür etdi bu adamlara. O təşəkkür olunanların da içərisində bütün yardım sevərlərdən də bu işin önündə gedən kimi Kamil var idi. Və sonra nə baş verir? Bu adam sadəcə müraciət edir ki, axı siz niyə bizim dövlətimizi sarsıdırsınız? Siz niyə dövlət başçısına yalan məlumat verirsiniz? Siz niyə reallıqları göstərmirsiniz? Kimi mesajlarıdır? Və mən də hesab edirəm ki, Kamil Zeynallının qəflətən 10 sutka inzibati həbsi birbaşa sifarişli həyata keçirilən bir işdir. Və mən ümid edirəm ki, xəbər tutanlar bununla bağlı ciddi tədbir görməlidirlər. Niyə? Səbəbini də deyim. Ona görə ki, əgər biz qanunvericiliyin tələbindən baxsaq, bir hüquqşünas kimi mövqeyimdə, İnzibati Xəstələr Məcəlləsinin 19-cu maddəsində konkret olaraq son zərurət anlayışı göstərilib. Yəni, son zərurətdə törədilən inzibati xəta, törədilən xəta, əgər o insanların mənafeyinə, sağlamlığına, özünün, digərlərinin, dövlətin, cəmiyyətin mənafeyinin yaxşılığına yönəlirsə, ona inzibati xəta düşmür ki, inzibati tənbih də düşmür. Necə ki, cinayət hüququnda da güngülləşdirici alır. Deyilir, son zərurət yox, orada da son zərurət var, cinayət hesab edilmir. Məsələ də burasındadır ki, bu adam artıq gedib-gəlib, maşınlarla ərzaq aparıb, dövlətlə vətəndaşın arasındakı yaradılan, qəsdən yaradılan uçurumun qarşısını alıb. Özü də iki aydır. Və bu insan sadəcə bunu bu dövr üçün edir və bundan narahat olanlar var. Və bu narahatçılığın sonu, yəni ki, gedibmişdi, gəlmişdi, evində idi, inzibati xəta törədilib. Yəqin ki, bunu belə deyək, xəbərdarlıq da etmək olardı. Axı, əslində bu inzibati xəta deyil. Nicat bəy, bir maraqlı nüans da var burada. Əslində, mart ayında Mübariz Məhsulun həbs olunmasında, ondan sonra Türkiyədə koronavirusla mübarizə dönəmində də bu məsələ gündəmə gəlmişdi ki, Mübariz Məhsulov azadlıqda olsaydı, nə qədər ailəyə yardım eləyə bilərdi? Yəni, belə bir fikir də var. Mən nəyə görə bu məsələlə paralelləşdirmək istəyirəm? Sanki ölkədə belə bir düşüncə var ki, kim filantropiya ilə məşğul olur, xeyriyyəçiliyi ilə məşğul olursa, onların qarşısını almaq lazımdır. Yəni, ölkədə insanların əhalinin sevilməsinə çevrilməsi sanki mani olan güc var. Siz necə düşünürsünüz? Bu düşüncə varmı yəni? Maraqlı bilirsiniz nədir? Deməli, Sovet dövründə, bizim yaşımız çatır, biz o dövrləri görmüşüydük. Xeyriyyəçilik edənlərə, qonşuya əl tutanlar, müəyyən qurum yerlərdə əl tutan adamların dövlətin o qədər işi yox idi. Yəni, əl tutur da, qonşuya köməkdir, qohuma köməkdir. Amma yuxarı həddə olmazdı da, yüngül. Bəli, yüngül, əlbəttə ki, bunu kampaniya şəklində aparmaq olmazdı ki. Amma kim ki bunu edirdi, yəni kimlərinsə gəlirləri daha yüksək olardı, kömək eləyərdi ərzaqla, paltarla və s. Heç buna çox yaxın da getməzdilər.
Ama təəssüflər olsun ki, sonraki dövrdə nə baş verdi? Məsələn, Eldar Mahmudovla Akif Çovdarovun Milli Təhlükəsizlik Nazirliyində at oynadan vaxtlarında qulaqlarına xəbər çatan kimi ki, hardasa kimsə vətəndaşlara xeyriyyətçilik eləyib, kiməsə nəsə köməklik eləyib, həmin adamı dərhal çağırıb incidirdilər ki, sənin pulun artıqdırsa, sən aparıb cəmaata niyə verirsən? Sən onu bizə verməlisən. Həmin tendensiya arxasınca da ötürürdülər onları vergi orqanlarına ki, gedin orada da araşdırın. Bu pulu, bunun deyəsən pulu çoxdur, bu bizə vermək əvəzinə aparıb yetim yesirə verir, vətəndaşa verir. İndiki vəziyyətdə biz birlikdə güclü şüarı varsa, hamı özünün bir tikə artıq çörəyini qonşusu ilə paylaşmalıydı da. İndi. Həmin şüarı paradoksal İndiki, adımlar. Bu vəziyyətdə də, bu vəziyyətdə də, bəlkə də adam var, pulu var, bəlkə də kiminsə imkanı varsa, istəmir adı hallansın. İzzət bəy. Nəsə eləmək istəyir, ki, vermək istəyir kiməsə bunu. Bir şeydən üzücü haldır. Bayaqlar siz o bir dəfəlik müavinətlərlə bağlı, yəni yardımla, sosial yardımla bağlı, 190 manat sosial yardımla bağlı fikir bildirdiniz, yəni işsizlərlə bağlı. Belə görünür ki, ölkədə, mən xatırlayıram ki, bəlkə 15 il bundan qabaq, Milli Yoxsulluq Planı, yoxsulluğun aradan qaldırılmasından bağlı bir dövlət planı təsdiq olunmuşdu və neftin 150 dollara satılan vaxtında yaşadığı, neftin 120 dollara satılan vaxtında yaşadığı, amma bu ölkədə yoxsulluq problemi həll olunmadı. Sizcə niyə? Niyə görə bu qəbul olunan plan, belə deyək, qanunvericilik aktı və yaxud da normativ akt niyə öz həllini tapmadı? Bu ölkədə bu hüququn problemlərindən, hüququn icra strukturlarının problemindən gəli gəlirmi? Ya, və yaxud da ki, ümumiyyətlə bu məsələyə ölkə rəhbərliyi maraqlı deyil bu məsələdir. Mənə çox maraqlıdır bu. Ölkə rəhbərliyinin imzaladığı fərmanlar, sərəncamlar icra olunsaydı, bu problem bu qədər qalmazdı və şişməzdi. Məsələn, deyirsiniz, məsələn, 2006-cı ildə Milli Fəaliyyət Planı, 2008-ci ildə Dövlət Proqramı, yoxsulluğun aradan qaldırılması, əhalinin inkişafı, hüquqi düşüncənin artırılması. Orada çox maraqlı bir məqam var idi həmin o proqramda. Orada göstərilirdi ki, insanların marifləndirilməsi, yəni hüququnu bilən insan bilirsiniz ki, çox döyüşkən insan olur hüququnu bilən. İnsanların marifləndirilməsi üçün tapşırıq verilmişdi konkret olaraq maddə ilə ki, Radio Televiziya Şurası, Mətbuat Şurası, Prezident Administrasiyası, həmin vaxtda icra aparatı, Nazirlər Kabineti, kütləvi informasiya vasitələrində, radio və televiziyada hüquq saatları təşkil etsinlər dövlət hesabına. Amma biz hüquq saatlarını təşkil etmək əvəzinə Azərbaycanda götürdülər, onu verdilər əksinə tam marifsizliyə, cəhalətə yönəlmiş təbliğat maşınına. Və ona görə də o Dartanyanla üç müşkütyorun həmin o bizə bax bu son 14 ildə, 13 ildə vurduğu ziyanı heç nə ilə müqayisə etməli deyil o sahədə. Niyə? Nəzarəti həyata keçirənlər idi. Nəzarət olmalıdır, bu həyata keçmir. İnsan maariflənməli idi. Məsələn, bunu bilirsiniz ki, elə pandemi ilə bağlı işi qeydiyyatı olmayanlar, müqaviləsiz işləyənlər, əmək haqqısını almayanlar, pensiya fonduna yığımın mahiyyətini başa düşməyənlər, əmək qanunvericiliyindəki problemləri tam yerində dərk edib özünü müdafiə edə bilməyənlər. Bunların hamısı nədir? Marifsizliyin nəticəsidir də. Sosial şəbəkədə biz hüquqşünaslar olaraq gücümüz çatan qədər marifləndirməni aparırıq. Amma bu təsdiq olunmuş milli fəaliyyət planı və o cümlədən də dövlət proqramının icra edilməməsi bugünkü problemlərə gətirib çıxarıb. Nizat bəy, sosial şəbəkələrə işarə etdiniz. Siz də sosial şəbəkədə kifayət qədər aktivsiniz. Mən sizin 190 manatların verilməsi ilə bağlı çox absurd bir səbəblərə işarə etdiyinizin şahid oldu. Yəni, gerçəkdən, yəni insanların həyat yoldaşı ilə bağlı, nə bilim, sosial durumu ilə bağlı, insan hər halda 190 manatla bağlı müraciət edirlərsə, deməli, bu adamın ehtiyacı var. Ehtiyacı olmayıb müraciət edənlər bu artıq etik qaydaları keçməkdir. Niyə bu insanlar üçün belə süni bariyerlər yaradırlar, maniyələr yaradırlar? Deməli,
190 manatın verilməsi yaşayış minimumuna bağlıdır. Yəni 2020-ci ilə 190 manat yaşayış minimumu kimi nəzərdə tutulur da. Məsələn, o məsələləri araşdıranlar ən azından bizi dəvət edib, bu məsləhətlərimizi də alsaydılar, yəni bizim o müraciətlərimizə diqqətlə baxsaydılar, başa düşərdilər ki, indiki halda bir ailədə iki nəfərə 190 manatı vermək tam ayrı məqsəddir. Amma ailənin hər üzvünə, ehtiyacı olan ailənin hər üzvünə 100 manatı, 120 manatı vermək tam başqa məqsədədir. Yəni, burada yanaşma nədir? Bir var deyir ki, bunu yazaq, amma çalışaq verməyək. Bir də var deyir ki, elə yazın ki, çalışaq verək, pulu verək yəni. Nətər oldu? Aldatmışdılar, deyirdilər ki, cəmi cümlətanı 100 min işsiz var, sonra oldu 200 min, sonra oldu 600 min, sonra baxdılar, gördülər ki, 1 milyondan çox müraciət gəlib. Birinə yazdılar ki, sənin maşının var, birinə yazdılar ki, sənin müqavilən var, birinə yazdılar ki, sənin evin var. İnsan illərlə məhkəmədə vuruşur, arxivdən evi ilə bağlı sənətləri qaldıra bilmir. Maraqlıdır. Və birdən-birə buna gəlir ki, bəs sənin evin var. Adam sevinib bir tərəfdən. Və yaxud da başqa tərəfdən deyir ki, siz həyat yoldaşınız haqqında doğru məlumat verməmsiniz, ona görə sizə pul düşmür. Birinə yazıblar, sənin iki dənə ərim var, ona görə sənə pul düşmür. Bilirsiniz, bunu ya etmə, edirsənsə də cəmaatı iyrəndirmə. Yəni, məsələ budur ki, bu nazirlik, o cümlədən də bu məşğulluq idarəsi əvvəldən qərarlar qəbul olunanda təqdim etməlidirlər ki, əgər məşğulluq haqqında qanunun 4-cü maddəsindən irəli gələrək, məşğul şəxslərin kateqoriyasından kənara çıxışı olacaqdırsa, bunu elə vaxtında etmək lazım idi. Doğrudur. İcad Bey, çox təəssüf ki, biz verilişimizin çox hissəsini problemlərimizə əsir etdik. Bir də siz sosial şəbəkələrdə son günlər bu məhkəmə hakimlərinin təyinatı ilə bağlı bir nikbin bir mövqe bildirmişdiniz. Bu baş verənlərlə o sizin o məhkəmə istatları dediyimiz proses arasında bir paradoksallıq yoxdur mu sizcə? Baş verənlər nədir? Mən belə deyək ki... Qanunsuz həbslər deyək, siyasi həbslər deyək və yaxud da bu... Bizi hakimiyyətin üç qolu var da, icra, qanunverici və məhkəmə hakimiyyəti. Hər zaman hər bir hüquqşünasın, o vəkilin də böyük arzusudur ki, məhkəmə hakimiyyəti müstəqil olsun. Hər zaman bu bizim istədiyimizdir. Çünki biz o məhkəmə təcrübələrimiz var, yəni. Biz bilirik ki, məhkəmədə hakimlərin müstəqilliyi ancaq Azərbaycanın xeyrinə olan bir şeydir. Yəni, hakimlərə inzibati təziqlər və inzibati resurslardan istifadə edib qərarların qəbul edilməsinə müdaxilənin qarşısı alınmalıdır. İzzət bəy, burada üzr istəyirəm müdaxilə edin fikrinizə. Əgər ölkədə hakimi, ölkə başçısı, yəni prezident, icra edici orqanın rəhbəri təyin edirsə, burada məhkəmənin azadlığından söhbət gedə bilərim. Hakim qanunvericiliklə təmin olunmuş hüququ var. Həm məhkəmələr və hakimlər haqqında Azərbaycan Respublikasının qanunu, o cümlədən də Konstitusiya, Məhkəmə Hüquq Şurası haqqında qanun. Burada heç bir narahatçılıq yoxdur. İndi ikinci bir məsələ var. Müdaxilə edənin sonradan bu hakim barəsində tədbir görülməsinə nə qədər imkanları var ki, təziq olsun? Müdaxilə imkanları, belə deyək. Bəli, nə qədər var? Sadəcə burada məsələlərin iki yanaşması var. İndi mən hər şeyin doğrusunu çalışmışam, demişəm və deyəcəm. Bugün, məsələn, hardan qaynaqlanır bu? Birincisi, 95-ci ilin konstitusiyasından. Üç pilləli məhkəmə sisteminin yaradılması. Arxasıca gəlir, bilirsiniz ki, 2000-ci ildə hakim seçkiləri. 2005-ci ildə Məhkəmə Hüquq Şurası haqqında artıq qanun qəbul olundu. Amma o vaxta qədər həmin dövrdə dövlət başçısının verdiyi qərarla həmin o şuranın gördüyü işlərin içərisində hakimlərin seçimin təmin olunmasıdır. Bugün hakimlərin seçimləri çox şəffaf keçirilir. Yəni, hüquqşünaslar bunu bilir. Hakim təyin olundu. Təyin olunandan sonra bu qədər ömrünü bu yerə gəlib çatmağa həsr etmiş bir adam hansı səbəbdən başqa işlərə əl atmalıdır ki? Məsələ bu. Yəni, onun maddi təminatı yerində olsa,
Əlbəttə ki, qanunvericilikdə müəyyən edilmiş qaydada həmin o ictimai münasibətlərə maddi normanın tətbiqi hüququ var onun. Yeri gəlmişkən, son günlər Samir Talıbovada bir hakim haqqında elə bir ki, öz ərizəsini aldılar. Yəni, hakimlikdən xaric elədilər. Yəni, bu, siz dediyiniz o, necə deyərlər, tendensiyaya uyuşur. Yəni, adam o qəbul yazılmamış qanunlardan kənara çıxıb, ona görə onu sanki cəzalandırdılar. Mən belə başa düşürəm bunu. Yox, bu məsələyə bu formada don geyindirməsini mən bilmirəm. Mən çünki bilirəm ki, o elm adamıdır. Tanıyıram və bilirəm ki, o elm adamıdır. Yəni, insan daha çox elmi araşdırmalara köklənmiş bir insan. Xarakterci elm adamıdır. Və köhnədən də bu məhkəmə aparatında, ali məhkəmədə işləyən bir çox savadlı və çox qeyrətli, dürüst bir insandır. Onun o məntiqdən onun uzaqlaşması əgər mövcud dursa da belə, mən hesab edirəm ki, bu onun üçün sevincli bir hadisədir. Çünki bu adam həyatı boyu istəyib ki, araşdırsın, hüquqi bir yeniliklər gətirsin. Yəni, bu... Mən sadəcə olaraq misal çəkdim. Hə. Hərhalda bununla bağlı verilişimizin vaxtı imkan vermiş, daha geniş danışaq. Yəqin ki, növbət verilişlərimizdə onun detalları. Danışa bilər. Bizim təxminən 2-3 dəqiqə vaxtımızın, verilişimizin vaxtına qalıb, mən istəyərdim hələ bu məhkəmə hüquq sistemindəki son dəyişikliklərlə bağlı. Hakimlərin təyinatı ilə bağlı, siz o 2000 notlara qayıtmaq istəyirəm. Sizcə mümkün olacaqmı hər hansı bir məhkəmə? Son qəbul edilən qərarda ki, hakimlər yer indi Ali Məhkəmədə, Apellyasiya Məhkəməsində, Kommersiya Məhkəmələrində, İnzibati Məhkəmələrində ki, yeni hakimlərdir. Bunlar yeni hakimlər deyil, yəni biz onları tanıyırıq. Bu adamlar müsbət imicə malik olan, 90%-i müsbət imicə malik olan hakimlərdir. Ancaq bunlar üçün də 1-2 aylıq sınaq dövrü var. Yəni, o imici itirəndən sonra bizim o ümidlərimizi qırmamaq eşqi var bizdə. Bilirsiniz, hakim heç kimə məruzə etmədən qərar qəbul etməlidir. Şübhəsiz. Hər halda siz qeyd etdiniz ki, hakimin təyinatında problem deyil. Problem ondan sonra hakimin azad, ədalətli, vicdanlı qərar çıxarmasından ötürü ona hər hansı bir təsir imkanlarının olmamalıdır. Mən belə başa düşdüm. Olmamalıdır. Qətiyyən olmamalıdır. Heç bir məruzələr ola bilməz. Heç bir 3 nömrəli ya 4 nömrəli ateistlərdən zənglər gələ bilməz. Bu məsələ, bilirsiniz, vətəndaşın son ümid yeri məhkəmədir. Yəni, bu hər zaman belədir. Amma təəssüflər olsun ki, vətəndaş bugün bütün problemlərinin həllini ancaq müvafiq icra orqanlarına şikayətdə tapır. Amma əslində, məhkəmələrdəki görülən işlər məntiqi nəticəsinə gəlib çıxsa, mən inandırım sizə ki, bir çox problemlər aradan qalxacaq. O cümlədən məmur oliqarxlarla da bağlı çox ciddi tədbirlər görülsə, məhkəmələrə müdaxilələrdə edən, o cümlədən həm dövlət adamlarının, həm də bu oliqarxların qarşısı alınsa, Azərbaycanın çox savadlı və vətəndaşını sevən hakimləri var. Və bunların çoxu gəncdir, bir çoxları da həqiqətən də ürəklərində bir ədaləti yaşadan insanlardır və onlara imkan vermək lazımdır, işləsin. Çox təşəkkürlər Nicat bəy. Bir də təkrar edirəm ki, təəssüf ki, verilişimizin vaxtı bundan artıq imkan vermir. Mən bildiyim bir gerçək var. Millət iki güclə qürur duyar. Biri güclü ordusuyla, biri də ədalət mühakiməsi ilə, ədalətli məhkəməsi ilə. Bugün biz millət olaraq məğlub durumdayıq. Torpaqlarımız işğaldadır. Ona görə ordumuzun qələbələri ilə hələ ki qürur duya bilmirik. Amma ədalətli məhkəmənin olması bugün hər halda dövlətin əsas sütunlarından biridir, dövlətin üçüncü hakimiyyətidir. Və inanıram ki, Nizat bəyin sözlərindən də yola çıxarır, inanıram ki, bu ölkədə nə vaxtsa ədalət mühakiməsi olacaq, qanunsuz həbslər olmayacaq və insanlar öz məhkəmələri ilə, əhali, vətəndaşlar öz məhkəməsi ilə, ədalətinə görə məhkəməsi ilə qürur duyacaqlar. Sağ olun, bizdən nəzərinizə çatdırıram ki, bugünkü verilişimizin qonağı hüquqşünas Nicat Gözəlov idi.